8-ə işləyir. Bugün həftənin birinci günüdür. Bu həftə bayağı dolu olacaq. Həftə sonu imtahanım var. Bu elə belə imtahan deyil, yəni vacib bir imtahandır. İmtahana hazırlaşmaq üçün də çalışmalıyam. Bu çalışqanlığım həm sizə motivasiya qazandırsın deyə, həmçində özüm daha motiv oldum deyə bir video hazırlamaq istəyirəm. İndi özümə səhər yeməyi hazırlayacağım, çünki məktəbə getməliyəm. Yəni normalda səhər yeməyim biraz daha gec hazırlayıram, gün içində səhər yeməyim. Gördüyümüz ilk iş telefona baxmaq olur. Təəssüflər olsun ki, nə qədər müsbət bir aktivite olmasa da bir müddət boyunca, bir müddət ərzində telefondan, internetdən məhrum qalırıq. Bunun üçün də mənə gələn mesajları oxumalıyam. Birazdan kitabına girəcəm, birazdan yox, elə hazırlaşıb indi çıxmalıyam, oradan da hazırlığa girəcəm. Kitabxanada dostumla görüşüb, birlikdə dərs çalışacaq. Bütün hamımız bilirik ki, dərs çalışmaq sıxıcı bir şeydir. Tək bir vəziyyətdə dərs çalışmaq bəzilərimiz üçün daha effektiv və maraqlı gələ bilər. Yəni, dərs çalışmaq mən belə hesab edirəm ki, özümüzə ayırdığımız bir zaman kimi də ola bilər. Yəni, bəlkə siz biri ilə oturub dərs çalışmaqdan zövq almırsınız, bunu da anlaya bilərəm. Amma bir müddətdən sonra təkcə oturub dərs çalışmaq sıxır. Həqiqətən çox sıxıcı bir şey kimi olur. Onun üçün arada kitabxanada, nə bilim evdə, əslində evdə olmaz deyə düşünürəm. Çünki ev ortamı o qədər rahatdır ki, bunu bilirəm ki, padurqanızdan oturub evdə dərs çalışmağa əgər hesab edirsənsə, birinci dəqiqə sonra oturub çayla, kofe ilə söhbət etməyə başlayasınız. Onun üçün də kitabxanada dərs çalışmaq daha yaxşı olduğunu fikirləşirəm. İkiniz də bir mövzu üzərində dərs çalışmasanız da olar. Hər əvizin ayrı fənni olsun, dərs olsun, tapşırıqı olsun, oturub dərs çalışa bilərsiniz. İndi gedib hazırlaşmalıyam. Kameranın zaten zaryatqası bitir. Uf, bunu da zaryatqaya qoyum. Kameranın da zaryatqası o qədər tez bitir. Sinir olurum.
Bildirimlər göstərməməyə çalışıram. Normalde akşam yemeğin yatmamışdan 3 saat qabaq yeməli. Ancaq mən evə biraz gec gəldim. Bu tez durmağın mənfi cəhətlərindən biri odur ki, tez durmaq üçün tez yatmaq lazımdır və 1 saat sonra yatacağım. Keçən videomda da desəm də yenə məndən soruşursunuz saat necədə yatırsam. Mən 10 olmamış yatağıma girməyə çalışıram. Onun yarısı yəni mən yatıram. Və siz də əgər bunu sağlıqlı bir şəkildə həyata keçirmək istəyirsinizsə, mənim kanalımda mövcud olan bu videodan əvvəlki videoya baxa bilərsiniz. Elə linkin video bura və yaxud bura gələcək. Oradan basıb baxa bilərsiniz. Yəni buranı göstərməyin. Thank you.